Salam hörmətli Instagram və YouTube izləyicilərimiz. Bu günləri sizlərə Mərdəkan qəsəbəsində 9 sot torpağın içində 5 otaqlı bağ evini təqdim edirəm. Evin yaşayış sahəsi 215 kvadratdır. Həyətində dekorativ ağaclar, qaraj, basenyə mövcuddur. Bura evin qarajıdır. Evin ətrafını fırlanmaq olur. Bura manqal xanasıdır. Bu evin ayaq yolsudur, çöldə olan. Burada ehtiyat su çənidir. Burada kombin yeridir. Kombi hal-hazırda işləyir vəziyyətdədir. Bu evin yay kuxnasıdır. Mətbəx mebeli yığılıb.
Daxil olduq evə. Bu evin geniş koridorudur. Bu evin geniş zalıdır. Bu evin mətbəxidir. Bu evin hamam tuvaletidir. Bu evin birinci yataq otağısıdır. Bu evin ikinci yataq otağısıdır. Bu evin üçüncü yataq otağısıdır. Bu evin dördüncü yataq otağısıdır. Bu otaqda da hamam tuvaleti yerleşir.
Ev haqqında bir də məlumat verim. Ev Mərdəkan qəsəbəsindədir. 9 sot torpağında tikilib. 5 otaqdır. Yaşayış sahəsi 215 kvadratdır. Sənədi kupçadır. Qiyməti 350 min manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.